Mayın 7-sində Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə xidmət müşavirəsi keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə, müşavirəyə nazir müavinləri, qoşun növü komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri, həmçinin hərbi birlik komandirləri cəlb olunub. Müdafiə Naziri Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu tapşırıqları müşavirə iştirakçılarına çatdırıb. Müşavirədə Azərbaycan-Ermənistan dövlət sərhədindəki və Qarabağ iqtisadi zonasındakı əməliyyat şəraiti geniş təhlil edilib, bölmələrin maddi texniki, mühəndis və digər döyüş təminatının gücləndirilməsi, xidməti döyüş fəaliyyətinin təkmilləşdirilməsi və şəxsi heyətin sayıqlığının artırılması barədə konkret tapşırıqlar verilib. General-Polkovnik Zakir Həsənov döyüş hazırlığı tədbirləri, təlim və məşqlərin intensivliyinin artırılması ilə bağlı qoşun növü komandanlarına göstəriş verib. Döyüş mövqelerinin və səngərlərinin möhkəmləndirilməsi, eləcə də təminat yollarının daim işlək vəziyyətdə saxlanması barədə müvafiq tapşırıqlar verilib.